Xoş gördük Vahid bəy. Biz sizinlə bugün Azərbaycandakı kənd təsərrüfatının durumu barədə söhbət etmək istəyirik. Xüsusən də pambıqçılıqla bağlı. Bu sahədə vəziyyət necədir? Təşəkkür edirəm. Əvvəla onu deyim ki, kənd təsərrüfatında vəziyyətlə bağlı son statistik məlumatlar onu deməyə əsas verir ki, çox təəssüflər olsun ki, ölkəyə gətirilən bəzi kənd təsərrüfatı məhsullarının həcmi və idxal dəyəri kəskin şəkildə artıb. Xüsusən bu son 4 ayda, yanvar-aprel aylarında ölkəyə ət, süd, şəkər, buğda, hətta tərəvəz və meyvə məhsullarının idxalı kəskin şəkildə artmışdır, dəyər ifadəsində. Yəni, bu ona görə baş verir ki, çox təəssüflər olsun ki, ümumiyyətlə Azərbaycanda istehsaldan bağlı rəqəmlər şişirdilir. Bunun da müəyyən səbəbi var və real deyək ki, vəziyyətin necə olduğu haqqında dəqiq məlumat əldə etmək mümkün olmur. Yalnız ölkəyə gətirilən malın, məhsulun həcminlə bağlı, dəyərinlə bağlı biz müqayisələr apara bilirik və bir daha təkrarlayıram ki, çox təəssüflər olsun ki, son zamanlar ölkəyə əsas ərzaq məhsullarının idxalı kəskin şəkildə artıb. Yəni, yeyinti məhsullarının idxalı keçən ilin eyni dövrü ilə müqayisədə 100 milyon dollar dəyərində artıb. Bu, olduqca böyük rəqəmdir. Yəni, təsəvvür edin, yalnız 4 ay ərzində 100 milyon manat digər ölkələrin fermerlərin cibinə gedib. Halbuki bu qədər vəsait bizim fermerlər üçün çox böyük əhəmiyyət kəsb edərdi, onların biznesini genişləndirərdi. Onların gəlirini artırardı, sosial durumunu təmin edə bilərdi. O ki, qaldı pambıqçılıqla bağlı. Onu da deyim ki, ümumiyyətlə, Azərbaycan uzun illərdir. 1500 ildir ki, pambıqçılıqla məşğul olur. Və pambıqçılıq təəssüflər olsun ki, 70-ci ilin əvvəllərindən başlanaraq gözdən salındı Azərbaycanda. Sanki bir qul əməyi kimi bugün qəbul olunur. Və bilirsiniz ki, Sovet dönəmində də, sonrakı etaplarda da pambıq istehsalından çoxlu sayda adamlar əzab əziyyət çəkdi. O vaxt safxoz direktorları, briqadirlər, fəallar pripiskaya cəlb olundu, rədəm şişirdildi və onların əksəriyyəti sonradan həbs edildi, bir neçəsi özünə qəsd etdi və sonrakı etaplarda da, yəni onu deyə bilərəm ki, hətta keçən il, pambıq istehsalına məşğul olan və bu sahəyə cəlb olunan 500 fəhlə zəhərlənmə diaqnozu ilə rayonlarda səhiyyə müəssisələrinə cəlb olundu, aparıldı və onlara zəhərlənmə diaqnozu qoyuldu. Yəni, sanki bu sahə azərbaycanlılar üçün bir, necə deyim, gəlir gətirən yox, onların rifahını yaxşılaşdıran yox. Onların işsizlik problemini həll edən yox, bir qul əməyi kimi, ondan sonra bu sahədən uzun müddət əziyyət çəkən bir insanlar kimi, deməli, bax, bu sahə belə dəyərləndirilir Azərbaycanda. Ancaq ümumiyyətlə, dünyada 100-dən artıq ölkə pambıq istehsalından məşğuldur. Təsəvvür edin, dünya ölkələrinin tən yarısı pambıq istehsalından məşğuldur. Bu pambıq istehsalından məşğul olan nəhəng ölkələr var. Amerika Birləşmiş Ştatlarıdır, Çindir, Hindistandır, çoxlu sayda ölkələrdir ki, bunları sadalamağa ehtiyac yoxdur. Hətta post-sovet ölkələrindən Özbəkistandır, Tacikistandır. Uzun müddətdir ki, bunlar pambıq istehsalından məşğul olur və bu sahədən böyük həcmdə gəlir əldə edirlər. Özbəkistanın və Tacikistanın demək olar ki, əsas İxrac məhsullarıdır. Özbəkistan 1 milyon 500 min ton pambıq ixrac edir. Təxminən 500 min tona yaxın da Tacikistan ixrac edir hər ildə və ölkə valyuta gəlir. Azərbaycanla bağlı onu deyim ki, Azərbaycan son 3-4 ildə, indi Azərbaycan hökuməti neftdən gələn gəlir azaldığı üçün bu sahəyə güya diqqət yetirdi. Yəni, bir çox sərəncamlar, bir çox sənədlər imzalandı və bu sahəyə İlham Əliyev deyirdi ki, hər ildə 100 milyon dollar vəsait xərcləyirik sahənin inkişafı üçün. Lakin bunlar sanki o Sovet
nostalji hisslərinlə bunu edirdilər. Yəni əvvəlcədən bir bu sahədə araşdırma aparmadan, bu sahədə mövcud olan problemlərin aradan qaldırılması istiqamətində hər hansı addımlar atmadan, yəni digər ölkələr məşğul olur və Azərbaycan da deməli bu işdən məşğul olmağı öz qarşısına qoymuşdu. Mən düşünmürəm ki, bundan ciddi mütəxəssislər məşğul olub. Ona görə ki, ciddi mütəxəssislər əgər məşğul olsaydı, ölkə başçısına belə yəni bu işdən məşğul olmaq haqqında tövsiyə verməzdilər. Onlar tövsiyə etməzdilər. Ona görə ki, birincisi, o ölkələr ki, bu sahədən gəlir əldə edir, onlar həm də pambığın emalı və əldə olunan məhsuldan parça istehsal edir və geyim materialları, deyək ki, paltar istehsal edir və daha çox gəliri onlar məhz parça istehsalından, paltar istehsalından əldə edirlər, nəinki xam malı istehsal edib satmaqla. Və onu da deyim ki, dünya ölkələrinin tən yarısı, 52 faizi, pambıq istehsalından məşğul olanların 52% bu sahəyə dotasiya ödəyir. Yəni bu sahə istehsal məhz ziyanla başa gəlir. Hətta Amerika Birləşmiş Ştatları, Çin, Türkiyə kimi ölkələr, indi orada da siyahə biraz böyükdür, bu sahəyə dotasiya ödəyir ona görə ki, sahə ziyanla başa gəlir. Yəni bunlar marağındadır pambığın istehsalında, yalnız onu xam mal kimi istehsalda yox, əldə olunan xam malı emal edib, ondan parça, paltar əldə edib, satışınla məşğul olmaqla. Yəni bunlar gəliri əsasən emaldan əldə edirlər, yüngül sənayedən əldə edirlər, paltar satışından əldə edirlər, parça satışından əldə edirlər. Ona görə də onlar o ziyanı ödəməkdə maraqlıdırlar. Azərbaycan isə fərqli yanaşır. Yəni Azərbaycanda bu gün deyək ki, pambıqdan parça istehsal olunmur. Az həcmdədir və bu böyük həcmdə gəlir əldə etmək üçün kifayət qədər deyil. Ümumiyyətlə paltar da istehsal olunmur. Mingəçevirdə nəzərdə tutulublar ki, orada tekstil fabriki var. Bu fabrikdə pambıq emal etsinlər və ondan parça istehsal olsun, paltar istehsal olunsun. Bunu nəzərdə tutmuşlar, ancaq bunu həyata keçirmədilər. Yalnız həmin fabrikdə indi təxminən 100-150 nəfər adam işləyir və onlar da pambığın, deyək ki, yalnız xam pambığın emalını məşğuldurlar, yəni lif əldə edirlər. Yəni ondan parça yox, paltar yox, yalnız lif əldə edib, həmin lifi də xaricə ixrac edirlər. Əsas bununla məşğuldurlar, bu da gəlirli sahə deyil. Yəni gəlirli sahə dediyim ki, onun ondan parça əldə etmək və parçadan da paltar əldə etmək, bax bu sahədir. Və onu da deyim ki, baxmayaraq ki, bunlar iddia edir ki, indi Mingəçevirdə bu sahəyə çoxlu işçi qüvvəsi cəlb olunur. 500 nəfər deyirlər, amma təxminən dediyim kimi 100-150 nəfər də ondan artıq deyil. Yəni, digər ölkələrdə həm də məqsəd daha çox bu sahəyə işçi qüvvəsi cəlb etmək. İşsizliyin sayını azaltmaq. Bu məqsədlə deyək ki, əldə olunan pambığın emalı, ondan parça istehsalı, tekstil yəni fabriklərində ondan paltar əldə etmək məhz bu məqsədlə edilir ki, deməli pambığın emalına daha çox işçi qüvvəsi cəlb etmək və o əldə olunan gəliri onlarla bölüşdürmək. Əhalinin sosial problemini həll etmək. Bax bu məqsədlə. Azərbaycan isə dediyim kimi istehsal etdiyi pambığı təəssüflər olsun ki, xam mal kimi satır. Xüsusən daha böyük həcmdə Rusiyaya ixrac edilir və sonrakı yerdə Türkiyə tutur. Yəni bu Azərbaycanın indiki şəraitdə müasir texnoloji avadanlıqlarla hər hansı bir şəhərdə, qəsəbədə və yaxud da rayon mərkəzində böyük bir emal müəssisəsi yaratmaq, ora minlərlə adamı cəlb etmək, əldə olunan məhsulun emalınla, ondan parça əldə etmək, ya ki, paltar istehsal etmək elə də problem deyil indiki şəraitdə. Yəni, kifayət qədər dünyada müasir texnoloji avadanlıqlar var, onları əldə etmək də problem deyil. Azərbaycanın da kifayət qədər resursu var, yəni maliyyə resursu var ki, bunu etsin. Ancaq bunu etmir. Ona görə ki, Azərbaycan hökuməti istəmir ki, hər hansı bir müəssisədə
500, 1000 nəfər adam toplaşsın. Sanki bu adamların orada toplaşması bunlar üçün bir təhlükə yaradır. Bunların hakimiyyəti üçün təhlükə yaradır. Və bunlar marağında deyil. Bunlar ona görə də yalnız pambığın deyək ki, xam mal kimi istehsalıyla məşğuluna önəm verirlər və bu da gəlirli sahə deyil. 2017-ci ildə, yəni bu sahədən biz apardığımız araşdırmalar göstərir ki, Azərbaycan fermerləri ümumilikdə ziyan edib. İndi burada bəzilər deyə bilər ki, heç də hamı ziyan etməyib. Bəli, bir hissəsi müəyyən qədər gəlir əldə edib, əksəriyyət, digər hissəsi isə ümumiyyətlə böyük həcmdə ziyana məruz qalıb və ümumilikdə isə həmin ilin göstəricisi onu deməyə əsas verir ki, 2017-ci ildə bu sahə gəlirli olmayıb. 2018-ci ildə isə təsəvvür edin, cəmi 22 rayonda pambıq istehsalına məşğul olur bizim kəndlilər, fermerlər. Bunun 11-ində məhsuldarlıq o qədər aşağı olub ki, yəni bu, maya dəyərini ödəyəcək həcmdə olmuyor. Ona görə də 2018-ci ildə də pambıq əkini ilə məşğul olan sahibkarların yarısı, yəni onlar da ziyana məruz qalırlar. Beləliklə, bu sahədən gəlir əldə edən yalnız inhisarçı, şirkətlər var ki, onlar pambığı ixrac edirlər. Xam pambıqdan əldə olunan lifi, mahlıcı ixrac edirlər. Əsas gəlir əldə edən məhz həmin imalda məşğul olan inhisarçılardır. Bu inhisarçılar da əslində hamısı gəlib bir, deyək ki, inhisarçının ətrafında cəmləşirlər və bundan bu sahədən əsasən gəlir əldə edən bir inhisarçıdır. Bir inhisarçıdır. Görünür bu hər ildə 100 milyonlarla dollar xərcləmək büdcənin hesabına. Məhz ona görədir ki, bir inhisarçı buradan ixracdan məşğul olan inhisarçı gəlir əldə etsin, qalanları isə belə gündəlik xərcini ödəyə bilsinlər. Onu da deyim ki, yalnız burada dövlət büdcəsindən istifadə edilən resurs deyil. Burada digər resurslar. Su resursu, əsasən deyək ki, pambıq istehsalçılarına suvarma suyu təklif olunur. Digər tərəfdən əmək resursu, baxın, büdcət təşkilatında çalışan işçilərin əksəriyyətini məhz pambıq həm becərməsinə cəlb edirlər, həm yığımına cəlb edirlər. Müəllimlərdir, ondan sonra tibb işçiləridir və bələdiyyə fəallarıdır. Yerli icra orqanlarının nümayəndələridir, polis işçiləridir, bunların hamısına plan qoyulur və hər ildə bunlar pambıq əkində məşğuldurlar, xam pambıq istehsalına məşğuldurlar. Əlbəttə ki, burada deməli, bunların ucuz əməyindən istifadə olunur və dediyim kimi, bütün bu işlərin hamısı yönəlib ki, bir oliqarx varlansın və həmin oliqarx 2017-ci ildə 205 milyon manat gəlir əldə edib, bunun da tən yarısı qazanc olub. Yalnız bu, əldə olunan deməli, lifin və yaxud da mahlıcın hesabına əldə olunan gəlirdir. Mən o çiğitdən və pambıq yağından əldə olunan gəliri hesablamamışam. Bunu da hesablayanda, bunu da nəzərə alanda bu bir 150 milyon manata qədər, deməli, bir oliqarxın bir ildə gəlir əldə etməsi deməkdir. Digərləri isə, dediyim kimi, bəziləri ziyana məruz qalıb, bəzilərində gəlirləri o qədər cüzi olub ki, yəni onların biznesini genişləndirmək üçün kifayət etməyib. Əlbəttə, bunlar bir dövlət siyasət aparırlar. Bu işlə məşğul olan prezident aparatında Zeynal Nadaliyev var, ona həvalə olunub və onun vasitəsilə rayon icra orqanlarının rəhbərliyinə tapşırıqlar verirlər və bu insanları bu işlə məşğul olmağa məcbur edirlər. Müəllimlərdir, həkimlərdir, dediyim kimi bələdiyyə fəallarıdır, icra orqanlarının nümayəndələridir, polis işçiləridir, yəni büdcə təşkilatında çalışan işçilərdən söhbət gedir. Bu formada bu sahəni inkişaf etdirmək hesab edirəm ki, qeyri-mümkündür. Bu işlə məşğul olan, baxın, bir nümunə də var, İsrail. İsrail birincisi ən keyfiyyətli pambıq istehsal edir. İkincisi ən qiymətli pambıq istehsal edir. Üçüncüsü İsrail hər hektardan 5 ton məhsul götürür. Hətta
deməli, orada iki növ pambıq var. Biri Amerika növü, biri isə Asiya. Onlar Asiya növündən, yəni Misir sortundan, Misir növündən 5.5 ton məhsul əldə edirlər. Amerika növündən isə yəni 5 ton məhsul əldə edirlər. Beləliklə, İsrail kimi ölkə demək olar ki, bu sahəni elə bir səviyyə qoyub ki, orada artıq deməli, təxminən 50 min hektarda pambıq əkilir və onlar üçün bu sahə yüksək gəlir gətirir. Digər tərəfdən, həm də onlar bu xam pambığı emal edirlər, ondan parça istehsal edirlər və ondan da böyük həcmdə gəlir əldə edirlər. Bilirsiniz, indi bunlar son bu ildə əvvəlki ilə nisbətən 36 min hektar azaldı. 2017-ci ildə 136 min hektarda pambıq əkini həyata keçirilmişdi. Bu ilə endiriblər 100 min hektara. Belə düşünürlər ki, bunlar deməli məhsuldarlığı artıracaq və bunun hesabına gəliri artıracaqlar. Ancaq, yenə deyirəm, ümumi dünyada da belə tendensiya gedir. Deməli, neftin qiyməti ucuzlaşanda pambıq gəlirli olmur. Hətta pambığın, demək olar ki, alıcısı azalır. Pambıq həmin zamanlarda neftin qiyməti ucuzlaşanda süni pambıqla əvəz olunur. Yəni, süni pambıq istehsalı üçün stimul yaranır, neftin ucuzlaşması stimul yaradır və daha çox deməli, yüngül sənaye ilə məşğul olan sahibkarlar süni pambığa üstünlük verir. Bax, bu da təbii olaraq bizim kimi ölkələr üçün pambıq istehsalını hələ qaydasına qoymayan, bu sahədən dayanıqlı gəlir əldə etməyən ölkələr üçün və emalını təşkil etməyən xüsusən ölkələr üçün problem yaranır. Ona görə də əlbəttə bunlar düşünməlidir. Yalnız biz özümüzün emal müəssisəsini təmin edə biləcək qədər pambıq istehsal etməliyik. Və yaxud da biz imkan verməliyik ki, bu kəndlilər, fermerlər özləri qərar qəbul etsin. Onlara yəni yuxarıdan göstərişlə pambıq əkini tapşırığı vermək yox. Bizim kəndlilər, fermerlər özləri bazara axtarışında olmalıdır və məlum məhsulun keyfiyyətini yüksəltməlidir. Necə dediyim kimi İsraildə yüksək keyfiyyətli məhsul istehsal edirlər. Onlar bizdən fərqli olaraq 3 dəfə baha qiymətə satırlar. Baxın, bizdən fərqli olaraq hər bir kiloqramını 3 dəfə baha satırlar. Ona görə ki, onların istehsal etdiyi məhsulun keyfiyyəti yüksəkdir. Əgər bizim kəndlilər, bizim fermerlər özləri məşğul olarsa, əlbəttə onlar onda bu haqda düşünərlər ki, istehsal etdikləri məhsulun keyfiyyəti yüksək olmalıdır, onlara daha böyük həcmdə gəlir gətirməlidir və onlar belə olan halda bu sahədə işlərini daha da yaxşı qura bilərlər, biznesini genişləndirə bilərlər, bütün texnikaya, avadanlığa olan ehtiyaclarını ödəyə bilərlər və bu biznes onlar üçün stabil olaraq gəlir mənbəyinə çevrilə bilər. Bu sahədə verilən vədlər, proqnozlar, gözləntilər necə idi? Hal-hazırki durum necədir? 2019-cu ilin əkin dövrü yekunlaşmaq üzrədir. Nə qədər sahədə pambıq əkilib? Deməli, çox yaxşı sualdır. Birincisi, dövlət proqramı qəbul olunub. Keçəli, səhv etməmsə. Və həmin proqramda Azərbaycan 2020-ci ildə 500 min ton pambıq istehsal edəcəyi haqda öhdəlik orada qəbul olunub. Halbuki, indi dediyim kimi, ümumi əkin sahəsi 136 min hektardan 100 min hektara endirilib və belə bir şəraitdə mən düşünmürəm ki, Azərbaycan hər hektardan orta hesabla 5 ton məhsul əldə edə bilsin və o proqramda nəzərdə tutulan hədəfə çata bilsin. Yəni, bunun üçün çox işlər görmək lazımdır. Yəni, hər hektardan 5 ton orta ölkə üzrə məhsul əldə etmək üçün çox böyük işlər görmək lazımdır. Təəssüflər olsun ki, hələ ki, bunlar imitasiyadan məşğuldur. Oradan, nə bilim, Çindən texnika alırlar, hardansa toxum alırlar, sonra
Deyək ki, indi su varma ilə bağlı güya problemləri həll edəcəklər, hər ildə belə vədlər verirlər, ancaq ortada heç nə yoxdur. Onu da deyim ki, İlham Əliyev deyirdi ki, biz 200 min hektardan 700 min ton məhsul əldə edə bilərik. Yəni, bütün bunların hamısı, əlbəttə o mif, o pambıqla bağlı bunların yaratdıqları mif darmadağın olundu. Bunlar özləri də başa düşdü ki, o qədər məhsul bunlar istehsal etmək qabiliyyətində deyillər, onu təşkil etmək qabiliyyətində deyillər, bunların bilgisi yoxdur, bacarığı yoxdur və fəhlələri, yəni ki, kəndliləri, bu işə cəlb olunan fəhlələrdən gedir, kəndlilərdən gedir və onları bu işə cəlb etməklə, onları deyək ki, inzibati qayda ilə, idarə etməklə nəyəsə nail olunmayacaq. Və artıq bu il, dediyim kimi, əkin sahəsinin ərazisini azaldıblar. Bu da onunla bağlıdır ki, bunlar özləri də başa düşdülər ki, həminki formada, əvvəlki formada bu sahəni inkişaf etdirmək mümkün olmayacaq. Hal-hazırda Azərbaycanda orta məhsuldarlıq nə qədərdir pambıq üzrə? Əsas, tamamilə doğru buyursunuz, əsas bu işdə məhsuldarlıqdır. Təsəvvür edin, digər ölkələrlə müqayisədə ən aşağı göstərici Azərbaycandadır. FAO-nun 2007-ci il deməli, apardığı təqdirat göstərir ki, hər hektardan lif Azərbaycanda 450 kiloqramdır hər hektardan lif alışı. Digər ölkələrdə, hətta Özbəkistanda 950 kiloqramdır. Dünya göstəricisi də 2 dəfə Azərbaycandan yüksəkdir. Yəni, bu nə ilə bağlı? Bu məhsuldarlıqla bağlı, bu məhsulun keyfiyyəti ilə bağlı. Yəni, Azərbaycan belə halda bazarda normal oyunçuya çevrilə bilməz. Azərbaycan bu göstərici ilə bu sahəni gəlirli bir sahəyə çevirə bilməz. Əvvəlcə problemlər öz həllini tapmalıdır. Burada torpaqla bağlı problemlər ciddiləşir, torpağın ümumitliyi bərpa edilməlidir, su problemi öz həllini tapmalıdır. İndiki şəraitdə bilirsiniz, əksər ölkələrdə deməli damcı su varmasından və fertigasiyadan istifadə olunur. Yəni, həm su varma davamlı şəkildə gedir, həm də bitkilərin yarpaq və gövdə vasitəsilə qidalanması yüksək səviyyədə təşkil olunur. Ona görə də həmin ölkələr bu deməli metoddan istifadə etməyən ölkələrdən fərqli olaraq 25-30% daha çox məhsul əldə edirlər. Əlbəttə bu da xərc tələb edir. Yəni suvarma suyudur, sonra texnika ilə təminat. Baxın, bunlar son zamanlar çoxlu sayda texnika gətiriblər. Ancaq gətirdikləri texnika kiçik sahələrdə istifadəyə yararsız deyil. Azərbaycanda da kəndlilərin, fermerlərin, biz indi keçən il, əvvəlki ili rayonlarda olmuşuq, monitoring aparmışıq. Təsəvvür edin, elə sahə var ki, orada təxminən 20 sol. Hətta məmura deməli, tapşırıq verilib ki, öz fərdi torpağında əkini həyata keçir. O, özünün öz fərdi təsərrüfatında pambıq əkini həyata keçirir. Və bilirsiniz, sahələr kiçikdir və belə kiçik sahələrdə böyük texnika ilə işləmək, orada deyək ki, həm əkin işləridir, sonra toxumun səpilməsidir və sonraki etaplarda da aqrotexniki qaydalara əməl etmək bu, bahalı bir proses alınır. Ona görə ki, kiçik sahədə texnikanın işlənməsi həmişə daha çox xərc tələb edir. Amma bu formada əlbəttə bunlar bu işi qarşıya qoyduqları o məqsədə bu formada nail ola bilməyəcəklər və biz 3 il əvvəl bu proqnozu vermişdik ki, aparılan kampaniya xarakterli bu işlər pambıqçılıqla bağlı yaxın zamanlarda fiyaskoya uğrayacaq və o da baş verdi. Artıq demək olar ki, bu hökumət qarşıya qoyduğu məqsədə nail ola bilmədi. Kampaniya demişkən, yəni bunu dövlət siyasətinə çevirib bir kampaniya şəklində etdilər və digər kənd təsərrüfatı sahələrinə müəyyən zərbələr vuruldu. Heyvandarlıq üzrə örüş sahələrinin şumlanması, orada pambıq əkilməsi, eləcə də taxılçılıq üçün nəzərdə tutulan mümbit sahələrdə
pambıq əkilməsi, digər, yəni taxılçılıqla heyvandarlığa müəyyən ziyan vurdu. Yəni biz bunu müraciətlərdən hiss edirik. Real vəziyyət necədir? Yəni bu iki sahədə geriləmə var mı? Əlbəttə geriləmə var. Mən o rəqəmləri ki, sadaladım, deməli, yeyinti məhsullarının idxalından bağlı. Əsas orada artan, deməli, süddür. Süd idxalı artıb, süd məhsulları idxalı artıb, kərə yağıdır, pendirdir və digər süd məhsulları idxalı. Və həmçinin, deməli, ət və ət məhsulları idxalı artıb. Çox ciddi ziyan vurdu. Birincisi, 2005-ci ildə heç hökumət o vaxt pambıqçılıqla bağlı heç yadına da düşmürdü ki, hansısa işlərsə görmək lazımdır. Baxmayaraq ki, o vaxt biz deyək ki, mətbuat vasitəsilə hökumətə müəyyən mesajları çatdırırdıq ki, pambıqçılığı çalışmaq lazımdır ki, fermerlər üçün gəlirli olsun və istehsal olunan məhsulu daxildə emal edib, ondan dediyim kimi parça və paltar istehsal etmək lazımdır ki, bu sahədən də Azərbaycan gəlir əldə etsin. Lakin 2007-ci ildə, təsəvvür edin, 2005-ci ildə yaxşı göstərici idi. Ona görə ki, təxminən 200 min tona yaxın o vaxt pambıq istehsal olunmuşdu. Və 2007-ci ildə prezidentin sərəncamında taxıl əkini üçün, xüsusən buğda əkini üçün 80 manat, yəni subsidiya nəzərdə tutulur. Və elə o zamandan da Kənd Təsərrüfatı Nazirliyi yerlərdə, deməli, kəndlilərə, fermerlərə xüsusi tapşırıqlar verildi ki, taxıl əkinlə məşğul olsunlar və pambıq əkinin bir hissəsi sıradan çıxarıldı. Növbəti etapda nə baş verdi? 2015-ci ildə neftin qiyməti aşağı düşəndə bunlar başa düşdülər ki, kənd təsərrüfatını inkişaf etdirmək lazımdır. Əvvəl böyük həcmdə maliyyə resursu gəlirdi, heç o haqda düşünmürdülər. Və bunlar nə etdilər? Yenə inzibati qayda ilə yerlərdə göstəriş verdilər ki, indi də pambıq əkinlə məşğul olun. Təsəvvür edin, 18 min hektardan 2 ilə artırıldı, 136 min hektara çatdırıldı. Bu nəyin hesabına baş verdi? Bəzi halda taxılın altında olan əkin sahələrinin hesabına, əksər hallarda isə deməli, örüş sahələrinin, təbii biçənək ərazilərinin və hətta yem bitkilərinin altında olan ərazilərin hesabı var. Və ona görə də deməli, heyvanların başlayında azalma var, xüsusən Aran bölgəsində. Ona görə də məhsul istehsalında azalma var. Baxmayaraq ki, bunlar dediyim kimi statistik məlumatı şişirdirlər. Ancaq reallıqda biz görürük ki, idxal artır. İdxal nəyin hesabına artır? Alıcılıq qabiliyyəti artmayıb ki. Əksinə, 2015-ci ildən başlayaraq əhalinin alıcılıq qabiliyyəti kəskin şəkildə aşağı düşür. Bəs necə olur alıcılıq qabiliyyəti azaldığı bir halda ət idxalı artır? Ət bilirsiniz ki, bahalı məhsuldur. Yəni, dəyəri baha olan məhsuldur. Süd-süd məhsulları idxalı artır. Kərə yağı idxalı artır. Nəyə görə? Ona görə ki, istehsal azalır. Bu çox ciddi bağlıdır bunlar bir-birinlə. Bəli, bunların bu apardığı yaratma siyasət nəticəsində pambıqçılığın inkişafından bağlı düşünülməmiş, hesablanmamış, əvvəlcədən deyək ki, hər hansı bir tədqiqat işləri aparılmadan apardığı siyasət nəticəsində heyvandarlıq sıradan çıxmağa başladı. İndi də o ərazilər ki, məsəl üçün deyək ki, 36 min hektar fərq edir və bu əraziləri yenidən bərpa etmək, yenidən əvvəlki vəziyyətə qaytarmaq üçün küllü miqdarda maliyyə resursu qoyulmalıdır, investisiya qoyulmalıdır, o torpaqlar bərpa olunsun. Ona görə ki, orada herbisidlərdən istifadə olunur, yəni zəhərli maddələrdən istifadə olunur. İndi birbaşa heyvanları həmin sahəyə buraxmaq ciddi fəsadlara gətirib, çıxara bilər. Ona görə də əlbəttə o sahələrdə deməli, torpağın analiz olunması çox vacibdir və müəyyən deyək ki, torpaqların mümbitləşdirilməsi istiqamətində tədbirlər həyata keçirilməlidir. Yalnız sonradan o bərpa oluna bilər. Bu işlər görüləndən sonra həmin ərazilər bərpa oluna bilər. Yəni, bax, bunların əlbəttə bu sahədə vurduğu ziyanın hələ biz illərcə əzabını çəkəcəyik. Sağ olun, təşəkkür. Təşəkkür edirəm, sağ olun.